Yaxşıdır. Daha özünüz təqdim edin. Əhmədov Məhərrəm Həmzoğlu, Ağdam rayonu Mərzili kəndində məcburi köşkün, Qarabağ 50. Nə baş veribdi? Eşitdiyimizə görə sizin torpağınızı deputat... 2007-ci ildə mən bacım Xəzəngülünə torpaq aldım. Ev tikmək üçün orada da, qohum qardaş hamısı bir yerə yığılmaq üçün, ölümüzü dirimizi bilmək üçün. Sonra bizə məlum oldu ki, bizim torpağımızı deputat Aqil Əliyev zəbt edib, orada şadlıq etdik. Biz ondan sonra hara müraciət elədiksə, müsbət qiymət verildi, bizim şəhər müraciətlərimizə cavab vermədi. Mən hörmətli prezidentimizdən xahiş edərdim ki, bu Aqil Əliyev haqqında bir tədbir görsün və bizim verdiyimizi, aldığımız torpağı bizə qaytarsın, versin. Harada şikayət eləmişik, parlamentə getmişik, Milli Məclisə getmişik, şəhər icra hakimiyyətinə getmişik, Mirəqədi icra hakimiyyətinə getmişik. Bir müsbət nəticə yoxdur. Mən xahiş edərdim ki, Aqil Əliyev bu millətin deputatı deyək, millətin seçildiyi bir məmur deyək, nə deyək. Xahiş edirəm bu barədə bir tədbir görsün. Ya əks halda bizi çıxarış versin, bir tərəfə rədd olaraq çıxak edək. Belə deyək, bu Adil Əliyev, millət vəkili. Bəli. Bu kimə güvənir, nəyə güvənir? Mən bilmirəm güvəndiyi kimdir, kimdir. Bilmirəm, mən onunla maraqlanmamışam və bilmirəm, bilmək də istəmirəm. Xahiş edirəm, hörmətli prezidentimiz bizə kömək eləsin. Belə deyək, bax, həmən yerdə restoran tikildi. Bəli. Və siz də verdiniz yerdə məhkəməyə. Bizə məlumat verdilər ki, güya burada dövlət səviyyəli bina tikilir. Sonra biraz araşdırma apardıq. Baxdıq, gördük dövlət səviyyəli yox. Adil Əliyev orada şadlıq etdik. Şadlıq sarayı tikir. Bəli. Və siz bu şadlıq sarayını görəndə ilkin nə danışdınız? İlkin o oldu ki, bütün yerlərə şikayət, o yer qalmadı, biz ora şikayət verməyə. Şikayətimizdə mənfi qiymətləndik, cavab vermədilər. Yox, belə deyək ki, bax, Binəqədi rayon məhkəməsindən müraciət elədi. Bəli. Binəqədi rayon məhkəməsi sizin haqlı olduğunuz haqqında qərar çıxardı. Bəli, qərar çıxardı. Sonradan nə baş verdi ki? Bilmirəm, sonrasını bilmirəm. Bir hara getdiksə, dedilər ki, güya burada dövlət səviyyəli binalar tikiləcək, nə bilmə tikiləcək. Tovu barədə bizim məlumatımız olmadı. Harada şikayət elədi, şikayətimiz də mənfi olaraq qaldı. Məhkəmələrdən, belə deyək ki, o məhkəmə arası, bizdə olan sənədlər var, onlara bağlamışıq. Məhkəmə arası Adil Əliyevin heç bir sənədi olmayıbdır ki, Binəqədi rayon məhkəməsinə təqdim etsin. Bəli, bəli. Və sonradan necə olub ki, bu sənədlər... Sonradan indi burqoş eləyiblər, nədirsə keçirdilər, saxta yolundan keçirdilər Adil Əliyevin yanında. Bu saxta yolundan əldə eləmək üçün haradan istifadə edib, haradan alıb bu sənədləri? İndi istifadə elədiyim bilmirəm. Ben yaqın haradan seyirik də, deputat adamdır, yaqın haradan seyirik də. Bizim deputata gücümüz şatası deyirlər. Bu hörmətli prezidentimiz bütün məmurlara, icra başçılarına, ya kimlərə, ya deputatlara, kimlərə tavşılıq verib ki, vətəndaşa yuxarıdan aşağı baxmaq olmaz. Amma vətəndaş çıxılıb, vətəndaşı əziflər. Biz hüquqi dövlətdə yaşayırıq. Söz azadlığımız var. Deyə bilmirik. Parlamentin qəbuluna getmişik, deyirlər, yox, boş şeydir, çıxın gedin də, baxılar. Şəhər icra hakimiyyətinə getmişim bunun kimi, Binəqədi icra hakimiyyətinə getmişim bunun kimi, məhkəmələrə müraciət eləmişim bunun kimi. Mən hörmətli prezidentimizdən acizanə xahiş edirəm, bir qaşqın kimi, bir Qarabağ 50 kimi, o çoxşaqlı ata kimi. Mən bundan xahiş edirəm, belə acizanə xahiş edirəm, yalvarıram. Hörmətli prezidentimiz bizə millət vəkilinin yuxarıdan aşağı baxması barədə tədbir gör, ölçü götür. Əks halda, əgər şeydirsə bizə çıxarış ver, gedək bir başqa dövlətdə, gedək özümüzə ailəvi, qohumluğu, əqrəbəli, gedək özümüzə bir şey tapaq, məskunlaşaq olduq. Budur. Sizlə, belə deyək, Binəqədi icra hakimiyyəti və yaxud da həmin əraziyə baxan bir qurum, görüş zamanı nə söhbət edir? Görüş zamanı Binəqədi icra hakimiyyət deyir mənim əlimdə, nə gəlir, mən nə ayrım, kim nə deyim mən? Əlindən gəlir deyəndə niyə gəlmir əlindən? Güyü yoxdur, yaqın görür ki, gücü çatmır ona görə. Gücü çatsa, bəli, gücü çatsa eləyər əlbət ki. Binəqədi icra hakimiyyəti bizim torpağın bizim olduğumuzu bilir və təsdiq edir ki, həqiqətən bu torpaq bunlarındır, Xəzəngül xanımındır. İndi başqa işi icra edə bilmir də, qardaş. Gedə bilmir, başqa, yaqın bu adam güclüdür, yaqın nədirsə gücünə arxayın olub bu işdə belirir də, güc olmasa eləməz. Ümumi olaraq, belə deyək, həmən torpağa nə qədər vəsait qoymuşdunuz və nə qədər sizə ziyan deyək? O vaxtı biz o vaxtı torpağa haradadırsa bir
Deyək 700 min. 700 min manat. O da bir mənim yox. Bacı, bacı oğlu, bacı nəvəsi, qardaş, belə də am uşağı. Bir şeydə nəsil. Bir nəsil. İndi də nəsil arasında nifaq düşüb başını dönür. O deyir mənim pulumu ver, bu deyir mənim pulumu ver. Bu mənim bacımda qalıb ortalıqda deyir mən nətər, hardan alım o pulu verim. Əgər torpağım varsa əlimdə, torpağımı satımmı, ya nətər eləyimmi sizin pulları qaytarım verim. Ya da ki, torpağı versinlər, özümüzə qaytarsınlar. Biz gələk bacı, əmi, dayı orada bir nəsil yaşayış o şeydikə yaşayır orada. Bir şey soruşum, bax Adil Əliyevin özü və yaxud onun o torpaq və restoran onun qaynanasının adına alınırdı. Sizlə görüşməyə cəhd eləyib, bir yox, də siz onunla görüşməyə yox. Cəhd eləmişsinizmi? Biz də yox, o da yox. Heç yaxın gəlməyib? Yox. Yaxın gəlibsə desin də, desin ki, nə isə aparmışam, vermişəm kiməsə, Əliyə, Məmmədə, Məhəmmədə, Hüseynə desin də bunu. Dayı, bax bu yaxında belə bir məlumat gəldi ki bizə, Adil Əliyev hansısa mətbuat vasitəsilə bu mövzunu işıqlandıran jurnalistlərə xəbər yollamışdı ki, biz onlarla görüşdük, problemi yoluna qoyduq və təzminatlarını ödədik. Ay oğul, mənim 70 yaşım var, bədənimin tən yarısı az qolu, hələ görkəni türkün sözü budur, görünməyən yerlər var, müəyyən indi göstərməyə şeydir. Mən niyə yalan danışmalıyam? Əgər o kimə verilməyib, 5 manat, 3 manat, 2 manat, 1 manat, nədirsə, kimə verilməyib, desin ki, Məhəmməd, Əli, Vəli, Hüseyin, pul səndədir, cəmaatın pulunu verir. Axı, bu olmayıb belə söhbət. Bu şikayətdə mən eləmişəm, mənimlə də bəri bu şikayətə mən bacım unvalid adamdır, yeriyə bilmir, xəstədir, gələ bilmir. Bəşiləyib, bəli. Kimə deyib, kimə verilsəm bunu desin də. Burada nə var? Bəs onu, o nəyə görə dezinformasiya, bu qədər dezinformasiya? Mən bilmirəm indi, nədirsə, nətər şey, kimə arxeyinsə. Yenə deyirəm, mən hörmətli prezidentimizdən çox-çox xahiş edirəm. Torpağı itmiş bir insan kimi, ölüsün, dirisin, qoyub gəlmiş bir insan kimi ondan çox xahiş edirəm ki, bizim ya torpağımızı alsın versin, ya da ki, bizim o verilən vəsaiti versin. O vaxt 2007-də verilən vəsaiti versin. Artıq da lazımdır. Artıq lazımdır. Verilən vəsaitində çəkləri var əlimizdə, başına dolu. Bir şey də soruşum. Buyur. Bax, həmən ərazinin katastr sənədlərinə baxanda, əmlak komitəsində çıxan sənədlərinə baxanda, görsənir ki, orada korrupsiyaya qarşı mübarizə idarəsinin bir çəkməliyik. Bəli. Bu necə oldu ki, o mübarizə idarəsinin olmadı. Nə korrupsiya var, nə devlət səviyyəli bir bina, heç zat yoxdur. Əgər devlət səviyyəli orada nə isə tikirlərsə, bizim torpaq devlətə qurbandır, götsün tiysin. Götsün tiysin, dəhə torpaq bir elə xərç çəkməmişik. İndiyən ətən acından ölməmişik, indiyən sonra yen acından ölməliyik. Qurban elədik onu torpağa, devlətə. Əksal da, gəlsinlər, yoxlasınlar, görək, burada devlətin tikilisi var, yoxsa xüsus mülkiyyət var burada. Bəs bir şey deyim. Buyur. Sənətlər, rəsmi sənətlər, dövlət sənətləri göstərir ki, orada, həmən yerdə korrupsiyaya qarşı mübarizə idarəsinin binasıdır. Ay bala, torpaq da oradadır, başına dönün, bina da oradadır. Ben geçsin, yoxlasın, görsün, orada torpaq var, yox, şey, devlət səviyyəli tikili var, yoxdur. Bir çəkiliş eləmiş həmən yerdə, həmən yerdə restoran tikilir. Restoran kimindir? Tikilibdir, Çıraq Palaz adlı restoran var. Sağ ol, kimindir o, kimə məxsusdur? O, Adil Əliyevin qaynəsi. Allah sənin köməyin olsun. Bəs yaxşı, Adil Əliyevin qaynəsinizsə, bəs bu torpaq mənim ol-ola Adil Əliyevin qaynəsi nətər gəlib ora girər? Mənim sualım başqa cür. Buyur. Orada əgər rəsmi sənədlər göstərir ki, orada korrupsiyaya qarşı mübarizə idarəsinin binası var. Bəli. Amma reallıqda tam başqadır. Reallıqda Çıraq Plazadır. Aha, bu necə baş verir? Adil Əliyev bu qədərmi, belə deyək, əmlak komitəsinə təzyiq göstərir? Bəs yaqının təzyiq göstərməsi olmaz, təzyiq göstərilir ki, olur da. Adil Əliyev yaqın təzyiq göstərirsə qadan alım, o, ona görə şeydir. Müqavimət göstərə bilmirlər. Təzik göstərməsə, mən elə çoxdan da torpağımı alardım da özümlə. Bir şey də soruşum son olaraq. Siz bu məsələ ilə bağlı ölkədə qeyri-hökumət təşkilatları, hüquq müdafiəçiləri, bunlarla heç görüşmüsünüzmü və yaxud da onlar üçün... Bizim döymədiyimiz qapı, getmədiyimiz yer yoxdur. Bizə müsbət nəticə göstərməyirlər. Hamısı mənfi, hamısı mənfi. Bu boyda çəkilişlər olub. Bəli, heç biri bir effekt verməyib. Hara getmişik? Qəbul eləyiblər, danışmışıq, heç zat yoxdur. O birisinə getmişik, danışmışıq, heç zat yoxdur. Başqa getmədiyimiz yer qalmayıb. Ancaq
Ən axırıncı bizim müraciətimiz hörmətli prezidentimizədir. İndi prezidentimiz də bu işdə nə çıxardacaq, nə çıxırmayacaq, o da Allah məlumdur öyle de. Prezident son olaraq qərar verdi ki, bu yaxınlarda bir qərar verdi ki, məhkəmə sistemində islahatlar başlasın. Bəli. Sizcə bu islahat deyəndən sonra siz yenidən məhkəmə yolla həmin torpağı əldə edə bilərsinizmi və yaxud da kompensasiya ala bilərsiniz? Vallahi o torpağı biz belə əldə edə bilərik. Əgər dövlətimiz o Çıraq plazanı oradan götürsə, torpağımızı qaytar, firsə verər. Başqa bir variant yoxdur. O indi nə bilim, dövlətimizin başçısı eləyə də bilər, təzikdə göstərə bilər. Bu Adil Əliyev kimdir ki? Kimdir o? Dövlətin başçısı, dövlətin məmuru var, dövlətin yəhəsi var, dövləti idarə edən bir şəxsiyyət var idarə edən. Eləsə eləyər, indi də 2x2-dir, 1 saatda eləyər, var yarım saatda eləyə bilər. Tələbləriniz nədir son olaraq? Tələbim odur ki, mən hörmətli prezidentimizdən, mənim tələbim odur ki, nətər dəllər ona təzik göstərsin qardaş, bizim torpağımız alsın. Torpaq və yaxud da... Ya da ki, mənim o vaxt ki, verdiyim o vəsaiti qaytarsın, versin. Başqa şey, mən istəmirəm, heç zat. Ora torpağa verilən vəsaitin çekləri var, udduğumuz məhkəmə var. İndi bu nətər olur, bu məhkəmədə uduram, mən bu məhkəmə deyir ki, yox, sənin deyir bu torpaq. Bura gedirəm, deyir torpaq sənindir, ora gedirəm, deyir sənin deyir. Mən başa düşürəm də burada. Ya torpaq, ya kompensasiya? Bəli, ya torpağımı versin qardaş, ya kompensasiyamı versin. 2007-də verdiyim pulu versin, də 2007-də bir mən verməmişəm, mənim bir elə pulum olmuyor, bütün nəsil yığıb onu verim. İndi nəsil arasında nifak düşüb, o deyir mənim pulumu ver, bu deyir mənim pulumu ver, o deyir mənim pulumu ver. Ortada bir qoca umvalit arvat qalıb. Ortada mən qalmışam. Qarabağ əllim mən. O deyir mənim pulumu ver, bu deyir bir belə pul vermişəm, o deyir bir belə pul vermişəm, indiyə nədən gözləmişəm, yaxşı eləmişəm, indən sonra gözləmirəm mənim pulumu ver. İndi deməli nəsil arasında nifak düşüb, ya bir-birinin öldüməlidir mi, ya qardaş bir-birinin atmalıdır mı, tabi bu başqa bir çare yoxdur. Ancaq əlac imkan sözümüzün axırıncı prezidentimizdir. Təşəkkür edirik. Sağ olun.